Salam aleyküm, Xorazimli YouTube kanalımızda abunəçiləri. Bugün sizlərə növbətdəki köçməz mülklərini göstərdik. Baramızdayız dostlar. Ürgen şəhərində, Xuda xalasa, Monro kafesinin üstündə, yəni 4-cü qavatda kirpişli domdan qurulğan, yəni silikat kərüşdən qurulğan 5 kanalı kvartiramızı göstərdik. Baramız sizlərə branşetdən danışdırıb göstərəmiz. Əgər də sizdən şimdi ücayınız bol adım olsa, bizlərə beyim olan müracaat qıla verəsizlər. Bizə bilən əziz dostlar, ünginizdə tez rəq satasılar. Əsə, videorolikimizdə başlayımız. Gördü durğalarınız neyin şimdi uzayın kalidor. Başta plan ölkəsini gözətəmiz. Bir an tərəfdə kuhnəsi, bir anda bir zal, bir anda bir zal. Aryan tərəfdə iki spalini var. İkin, on tərəfdə bir anda yenə bir deyiski spalinisi var. Bir anda tuvaleti banisi alaqı da düşkən, bir şimdi kətdə. Kalidor əziz dostlar, görüb durğalarınız deyin, vəbşim zor. Branşetdən danışdırıb para verəmiz əziz dostlar. Şu əldimizdəki on tərəfdən başlayı verəmiz, xuda xalasa. Bir yana şunun bir zal əziz dostlar. Şöyle əzətib, dam alıb, televizorlarını görüb otursanınız mümkün. Aboyladan çıxıb, təyyar bol tutdu xuda xalasa. Patologlarla görədən bolsaq, patologlar şunun çırayla dizaynla qılıngan. Bir də həm özləri gitədi, qaladın özlərini aytib ötəmiz. İndi bu jaluzları qaladı. Əziz dostlar, orientirinə vaytamız, köpçülük yurttaşlarımız belədi birini, Monro kafesini belədi. Şunu 4-cü etajı əziz dostlar, yəni yolunu üstü, kətdə yolunu üstü, bir də yəni Temur Qambur qaçılğan, köpçülük yurttaşlarımız belədi. Bir an tərəfdə insutla ba, narxoz ba, stadion ba, işqılıb zor edə caylaşqan, mestasına gəp yox əziz dostlar. Bir də geçdən geç əzətib, aylanı görəvərəsdəyib yolunu boyunda. Zor. Yəni, şündən bir, yenən bir zalı. Pəsən bir taxtadan qılıngan polayız, dostlar. Gəlib özləyəcəm bir xatarı görəvərəsdilər. Bir an tərəfdə yenən bir zalayız, dostlar. Şündən kətdə zal düşkən bir də kondisioner həm mövcələr ba. Civalla bilən çıraylı bol tutdu, ləkin bula həm mövcə gitədəyiz, dostlar. Halasanızla gəlişirsiniz mümkün. Xula xalasa, saudalaşıb ala verəsdilər. Bir də yenə televizor durdu. Beyrən bir xuda xalasa çıraylı ətib qoyubdur ayına. Atapriyinə ötkən, katiyolar qalı işliydi, aynaları plastikdən qoyulğan, əcayib zor mestasına gəbiyor. Beyrənə minə patologların şündən gipsakardondan çıraylı bolu minə yanı tutdu. İndi, bir anda yenə iki spalini var. Bir də yenə bu aynanı qoyğan üçünəm uzayın görüntürtdəyiz dostlar. Ləkin birəm, rastlanam yenəm, bağ yenə bir 2 metr bağ birəm. Tak, bir anda bir spalini, deyiz ki, Yine. Abi işte fonda durdu bir. Aynalar akvaplastikte. Rişotkelerle koyulgan. Bir deyiz dostlar balkonam var. Hadi açık göremiz. Yine. Yolun üstü. Yine deyiz dostlar. Bir anda yine stadyon. Bir anda yine Gamburg'la. Başka Temur Gamburg. Bir anda yine Xuda xalasa. Narxoz həm özə caylaşqan. Məktəb baxca, süvet qazadan umma muamma yox birdəyiz, dostlar. Yenə, aynalarını işiqdən açıq qoysaq da, skozini bulib, duradı hava aylanıq, əziz dostlar. Taxta işiqləri, şünni əmməsini ki, şünni çıraylı bir xil işiq qoyulqan. Bir an tərəfdə yenə bir spalini, əziz dostlar. Girəmiz, birdəyin şünni spalini, beymala caylaşa verəsilə birdənəm. Pəsliyinə taxtadan pol qılıngan. Bir anda yenə aynaları plastikdən jaluzələ qoyulğan pərdələrəm bab edəyiz, dostlar. Dapanitini pərdələrəm bar əkən, xalasınızla olanı təşəkkürtə verədə. İndi jaluzu içindən qoyulğan, pərdə üstündən qoyulğan əkən. Görə verəsilə, xuda xalasa. Şunda 1, 2 xana, 3, 4 xana, az 5-ci xananı görsətəmiz, dostlar. Tak, bir də qaladın verəcəyiz, dostlar. İşpiri xoş gəlsi qaladı. İyi bir anda yine kuhu inmeyi böyle var. Şula kaladı. Atak başka mövcud getirdi. Bir an tarafta yine su, gaz, suyutla da mamma yok ayız dostlar. Bir de vannası, bir de tuvaleti. Yine şu katiyol arkalı hem biri sıkına buladı. Yine şimdi görünüşte kafirle koyulgan. Ne yan var eken bir de yine port şişesi. Bir anda yine tuvaleti unitazı. Bir de Aristonca yan var eken. İstediği Aristona koyu başlarınız mümkün. İki ışık var bir de iz dostlar. Bir emez. Birisi tahta, birisi demir ışıklardan. Tak, bir an tarafta yine bir spalina iz dostlar. Ya.
Benim hala gelin bana imanına koysanız da iki tane spaniye bir de iki balığınız olmuş haberi kula kalasa. Bir de kendi özleri git haberi dostlar. Ata plenesi ötkenine gördü turgalarınız değil. Özde bir kirpişini selikat kereçten iskana bulup dura verirdi. Çünkü özde ata plene hem şartmaz özde bir yerlere. Tak giremez. Bir de yine kuknesi. Şunun kettetip zötülgen bir. Gördü turgalarınız değil. Bu özde kuknemi birileri kaladan mı acı? Kala dinlikle getirdi. Şöyle yine ugal okam. Şu neyem kala verirdi. Divanı. Bunu indi gel işte beraber asla. Bir de yine bir sıkılatı bak hiç yine. Birden bir malaf öğrencileriz dura verirdi yine. Banke sanki hem öğrenciyiz dura verirdi. Zor. Başı zor şundayız dostlar. Birini halkam, komşularım acayip hem biz. Yine. Mesela ne diyemiz? İşi bizene 5 kanalı kuartiramız satıladı. Narkana gele don bolsak 420 milyon det durdu. Şimdi pulunuz nakt bolsa üstünde gelişeledeyiz dostlar. Yine. 4. etajda 97 metre kvadratta caylaşkan bu bizene havlu. Bu bizene kuartiramız. 97 metre kvadrat. Ne diyemiz? Ekranda numaralarını koyamız. EGS'nin numara bizden numaram duradı. Benim olan telefonla çağırırsa. Geliştirip da kalasa saudalaşıp alabilirsinizle. Ese şu bilen yakınlığımız eğer sizden şimdi uyuyacağınız bulalım olsa bize de bir malar müracaat kılabilirsinizle. Bize bile ünlüğünüzü tezirak satasla. Ese şu bilen videolarımızın yakınlığımız.